Selam Mevcut uşaqlar, bugünkü bizim dərsimiz Kulun qüvvəsinin ikinci hissəsi olacaq. Yəni biz əvvəlki dərsimizdə Kulun qüvvəsi necə hesablanır, onu öyrəndik, hansı düsturla hesablanır. Bugünkü dərsimizdə isə Kulun qüvvəsi necə yönəlir, yəni hansı istiqamətdə, burada biz neyi nəzərə almalıyıq, bunu öyrənəcəyik. Onun üçün biz yadımızda salmalıyıq qravitasiya sahəsini. Gravitasiya sayesinde ümumdünya cazibə qüvvəsini öyrənəndə biz gravitasiya qüvvəsini, yəni ümumdünya cazibə qüvvəsini modulunu tapılması, yəni düstur olaraq, riyazi olaraq hesablanması ilə yanaşı biz onların o qüvvənin hansı istiqamətdə necə yönəldiyini də öyrənmişdik. Belə ki, yadımızdasa, biz demişdik ki, əgər hər ikisi cisimlər, qarşı tərəfdə olan cisimlərin hər ikisi nöqtəvi yük olarsa, bu zaman bu nöqtəlikləri birləşdirən birinci halda. Demişdik ki, hər ikisi nöqtəvi yük olarsa, üzr istəyirəm, maddi nöqtə olarsa, bu maddi nöqtələrin birləşdirən düz xətt boyunca bir-birinə tərəf qarşılıqlı cazibə qüvvəsi meydana gəlir qravitasiya sayəsində. İkinci halda demişdik ki, əgər biri maddi nöqtə, digəri müəyyən radiuslu kürə olarsa, bu zaman maddi nöqtə ilə kürənin mərkəzini birləşdirən düz xətt boyunca bunların arasında cazibə qüvvəsi meydana gələcək. Məsələn, hər hansı bir səmada uçan, hər hansı bir təyyarə ilə yer kürəsi arasındakı cazibə qüvvəsi. Üçüncü halda isə biz baxmışdıq. Hər ikisi kürədir, lakin müxtəlif radiuslu kürələrdir. Hər ikisi kürədir. Lakin radiusları müxtəlifdir. Bunun radiusu olsun R1, olsun R2. Bu zaman onların mərkəzlərini birləşdirən düz xətt boyunca bir-birinə tərəf qarşılıqlı təsir qüvvələri yönəlir. Buna da misal olaraq ay və yer kürəsini nümunə göstərmək var. Kulon qüvvəsində, yəni yüklü zərrəciklərin qarşılıqlı təsir qüvvəsini müəyyən edərkən eyni qaydaları tətbiq etmək olar. Əgər hər ikisi nöqtəvi yükdürsə, o zaman bu nöqtəvi yükləri birləşdirən düz xətt boyunca qarşılıqlı cazibə və yaxud itələmə qüvvələri meydana çıxacaq. Əgər biri nöqtəvi yük, digəri müəyyən yüklənmiş kürədirsə, bu zaman bunların arasındakı qarşılıqlı kulon qüvvəsi nöqtəvi yüklə həmin kürənin mərkəzi arasındakı məsafə ilə bir-birinə təsir göstərəcək. Bu da ya itələmə qüvvəsi olacaq, ya da cazibə qüvvəsi. Hər ikisi müxtəlif kürələr, yəni yüklənmiş iki müxtəlif kürədirsə, bu zaman yenə də onların mərkəzlərini birləşdirən düz xətt boyunca ya qarşılıqlı cazibə, ya da qarşılıqlı itələmə qüvvəsi meydana gələcək. İndi bunu ayır, bu mövzuya ayır bir məsələ həllində, məsələ nümunəsinə baxaq. Sən belə bir məsələ var. Deyir, yükü bir olan kürənin mərkəzi və hansı bir kürdür yüküdür? Bunun mərkəzi yükü Q2 olan, Q2-nin də belə bizə 4 mikrokulon, və radiusu, ikinci kürənin radiusu 10 cm, 10 mm-dir. Bunu da çevirsək olacaq 1 cm. Deyir, bu kürənin səthi arasındakı minimal məsafə 3 cm-dir. Q1 yükünün mərkəzindən Q2-nin səthinə qədər. Bunu hər hansı bir R hərfinə işarə edək. 3 cm. Bunlar arasındakı qarşılıqlı kulon qüvvəsinin 90 millinewton olduğunu qeyd edir. 90 vur 10 üstü mənfi 3 newton. Və bu zaman deyir ki, Q1 yükünü hesablayın. Q1 bərabərdir, sual. İndi bu məsələni belə başa düşmək üçün şəkildə bu şəkildə, bu formada çəkək. Hər hansı bir Q1 yüküdür. Bu da hər hansı bir Q2 yüküdür. Q1-in mərkəzindən Q2-nin səthinə qədər məsafə.
Bu məsafəni verir bizə L bərabərdir 3 santimetr. Q2-nin radiusunu bizə verir 1 santimetr. Bunlar isə qarşılıq təsir qüvvəsində verir bizə 90 mN. Kulon qüvvəsini yazaq üstünə. Q1, Q2 böl R kvadratı. Burada bizdəki R hər iki kürənin mərkəzləri arasındakı məsafədir. Və ona görə də biz bunu götürəcəyik 4 cm. Çünki Q1-in mərkəzindən Q2-nin səthinə qədər 3 cm-dir. Q2-nin səthindən mərkəzinə qədər, yəni onun radiusu da 1 cm. Onda ümumi məsafə olacaq 3 üstə gəl 1, yəni 4 cm. Və bunu burada biz R-in qiymətində əlavə edəcəyik. F-in yeri bizə 90 mm. 90 var 10 üstü mənfi 3 bərabərdir. K-nın qiyməti 9-dur, 10 üstü 9. Q1 vurulsun, Q2-ni bizə verib, 4 vur, 10 üstü mənfi 6. 4 cm-də kvadratı olacaq, 16 vur, 10 üstü mənfi 4. Baxa görək, burada nələr var, nələr iqtisad gedir. 10 üstü mənfi 3, 10 üstü mənfi 6 getdi. 90-ın 9-u ilə buradakı 9 getdi. Nə qaldı? Q1 vurulsun, 10 üstü 9 vurulsun, 4 vurulsun, 10 üstü mənfi 3 bərabərdir. 16-nı da vuraq ona, 160 vur, 10 üstü mənfi 4. 10 üstü mənfi 4, 160-ın 0-ı və 10 üstü mənfi 3 ixtisar getdikdə Q1 bərabərdir. 16 bölünsün, 4 vur, 10 üstü 9. Bu da bizə verir 4 vur 10 üstü mənfi 9. Bunu çevirib ifadə etsək, 4 nana kulon. Beləcə bugünkü dərsimizin də sonuna çatdı. Sağ olun uşaqlar.